Şəhid milli qəhrəman general-mayor Polad Həşimovun həyat yoldaşı Ofeliya Salmanovaya yüksək vəzifə verilib. O, təhsilin inkişafı fondunun layihələrin idarə olunması şöbəsinin layihələr üzrə menedjeri vəzifəsinə təyin edilib. Ofeliya Salmanova 1997-2001-ci illərdə Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinin Riyaziyyat ixtisası üzrə bakalavr, 2001-2003-cü illərdə isə Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinin Həndəsə ixtisası üzrə magistratura təhsili alıb. O, 2018-2021-ci illərdə müəllimlərin işə qəbulu imtahanı nəticəsi ilə Şəmkir rayonu Qaranüy kənd məktəbində riyaziyyat müəllimi, daha sonra isə Bakı şəhəri üzrə təhsil idarəsində müxtəlif vəzifələrdə çalışıb.